Əziz dostlar, hər vaxtınız xeyir olsun. Biz bugün Naxçıvan Muxtar İlkosun Kapuz dayanan Nus kəndində, Nus kəndinə gəlib Məmməd Araz Neft Muzeyini ziyaret etməmək günə atıb. Çünki Məmməd Araz deyəndə ilk olaraq Nus, Nus deyəndə isə ilk olaraq Məmməd Araz yad düşür. Neysə gəlin Məmməd Arazın Neft Muzeyini birlikdə ziyaret edək. Məmməd Arazın Neft Muzeyinin girişində bizi Məmməd Arazın şəhri və ilk şeyləri qarşıdır, həm də məşhur şeylərə, digər otaqlara keçirik və burada Məmməd Arazın Neft Muzeyi ilə bağlı qayıtlı dəftər var. Biz buradan təbii çıxanda o dəftərə də öz ürək sözlərimizi yazacaq. Növbəti otaqda Məmməd Araz şəkilləri divarı bəziyib. Məmməd Araz haqqında məlumatlar əşdən stentlərdir. Bu stentlərdə Məmməd Arazın ulu öndərlə görüşür. Ulu öndərin Məmməd Arazı təltifi. Sonra Məmməd Araz haqqında cənab prezidentin fikirləri yer alır. Bundan sonra isə Məmməd Arazın müxtəlif dövrlərdə Aşıq Şəmşirlə, Nərman Həsənzadə, Soldan Dərgahov, Hikmət Siya, Məmməd Araz, Məmməd Aslan və bu şəkilləri gördük. Növbəti stintdə Məmməd Araz xalq şairlərləri, Məmməd Arazın misalarından Ürəyimsiz kəlmə kəsən deyiləm, nə qədər ki öz əlimdə yazan. Qarşı tərəfdə isə yenə stentlərdir. Ulu öndərlə Məmməd Arazın görüşləri məhz etdirir bu stent. Bundan sonra Məmməd Araz haqqında müxtəlif fikirlər stentdə yer alıbdır. Biz növbəti otağa keçəcəyik. Növbəti otaqda isə Məmməd Arazın iş otağında baxın, Məmməd Arazın istifadə etdiyi əşyalar, müxtəlif dövrlərdə Məmməd Arazla bağlı öz kitabları, müxtəlif şairlərin yazıcıları Məmməd Araza hədiyyə etdiyi kitablar. Burada isə Məmməd Arazın şəkilləri, əşyaları, kitabları və növbəti hissədə isə Məmməd Arazın Sat maşının istifadə etdiyi qələm, stolüstü masa və pencəri yer alır. Əl yazmalarının ibarət Məmməd Arazın kağızları görürük, şəkilləri görürük. Məmməd Arazın İradə Tuncayın atası haqqında yazdığı kitab və digər şəkillər yer alır. Növbəti otaq isə yenə də Məmməd Arazın seçimlərindən ibarətdir. Bundan sonra isə Məmməd Arazın seçimlərindən ibarət sərgilər, rəsimləri, yaşa, ucal, doğma torpaq Məmməd Arazın məqaləsi. Məmməd Araz Azərbaycanın ən vətənpərvər şairlərindən biridir, bəlkə də birincisidir. Ona görə ki, Məmməd Araz Azərbaycan boydadır. Yəni, Məmməd Araz başına əlav vətəndir. Məsələn, burada divarda onun bir şeiri var. Həyatsan, qoca vulkan, sən dayan. Ayağa dur, Azərbaycan, sən dayan. Səndən qeyri biz hər şey görə bilmirik. Səndən qeyri biz hamımız görə bilmirik. Belə bir şeiri var. Sonra Məmməd Arazın İpək xalıda işlənmiş rəsmidir. O isə Məmməd Araza həsr olunmuş kitablar, qəzetlər, disklər və s. Cəlal Əliyevin təkidi ilə o xalça toxunur və çox da gözəl toxunubdur. Sonra növbəti sonuncu otağa giririk. Burada isə Məmməd Arazın şəkilləri, yəni şeirləri tələbələrlə görüşürük. Gənc nəslə onun
görüşü ve burada məqalələri yeniden bir de baxırıq bu zaman tərif görüşləri vətən mənə oğul desə nə dərdin anır olub dayasında bitərdin qayaların keçmişini qayalara yazın deyə onda vətən sanar məni bir baca vətəndaşı vətəndaşı olmayanlar olmaz ölkə vətəndaşı Məhməd Araz çox böyük şairdir bir dəhə əvvədə qeyd elədiyim kimi Azərbaycanı Məhməd Arazsız Məhməd Arazı Azərbaycanı təsəvvür etmək olmaz Nur kəndinə gəlir, Nur kəndinə Məhməd Arazın muzeyini ziyaret etməmək isə günahdır Sağ olun